bəzən polisə yalan məlumatlar verilir. Bunu daha çox məsuliyyəti dərk etməyən yeniyetmələr edir. Nəticədə hüquq mühafizə orqanlarının əməkdaşları səbəbsiz yerə deyilən ünvana gəlir və vaxt itirmiş olur. Polisə yetişkin insanlardan da yalan dolu müraciətlər daxil olur. Bu isə daha çox əsassız ittiham xarakterli müraciətlərdir. Araşdırmalar zamanı isə ittihamın böhtan olduğu üzə çıxır. Hər iki variant cəzasız qalmır. Vətəndaşlar tərəfindən bilə-bilə yalan xəbərçilik etmə, cinayət barəsində yalan məlumat vermə, polisə, prokurora, hər hansı bir hüquq mühafizə orqanlarına bu cinayət məcəlləsinin 296-cı maddəsi ilə məsuliyyətə səbəb olur. Əgər bu böyük ictimai təhlükə törətməyən və az ağır cinayətlə bağlıdırsa, 3 ilə qədər azadlıqdan məhrum etmə ilə şəxs cəzalandırıla bilər. Ağır və xüsusilə ağır cinayətdə digər şəxsləri ittiham etmə, onlar barəsində yalan məlumat vermə isə 2 ildən 5 ilə qədər azadlıqdan məhrum etmə ilə cəzalandırıla bilər. Terrorçuluq barəsində yalan məlumat vermək isə Cinayət Məcəlləsinin 216-cı maddəsi ilə məsuliyyətə cəlb olunur və həmin şəxs 5 ildən 8 ilə qədər azadlıqdan məhrum edilə bilər. Sümbül Hüseynova, Vüsal Bayramov, APA TV.